İyunun 15-də Ağstara rayonunda Milli Qurtuluş gününə həsr olunmuş böyük bayram mərasimi düzənləndi. Tədbir iştirakçıları əvvəlcə Ümumilli Lider Heydər Əliyevin abidəsi önünə gül dəstələri düzərək dahinin xatirəsini ehtiramla yad ediblər. Milli Qurtuluş Günü münasibəti ilə təşkil olunan ümum rayon toplanmasında çıxış edənlər 19 il əvvəl ölkəmizin ictimai-siyasi həyatında baş vermiş hadisələrdən söhbət açıb. Qeyd olunub ki, həmin dövrdə ölkəyə rəhbərlik edənlərin səriştəsizliyi, siyasi naçillığı nəticəsində müstəqilliyimizin itirilməsi, dövlətçiliyimizin məhfə olması təhlükəsi yarandı. Siyasi dövlət xadimi və ola öndər Heydər Əliyevin xalqın təcridi tələbi ilə yenidən qayıdışından sonra ölkəmizin düçər olduğu bəlalardan qurtulduğu respublikamızda uğurlu gələcəyin təməlinin qoyulduğu diqqətə çatdırılıb. Həmçinin mərasimdə çıxış edənlər bildirib ki, ümummilli liderin siyasi kursunun layiqli davamçısı. Prezident İlham Əliyevin apardığı uğurlu daxili və xarici siyasət nəticəsində ölkəmizdə bütün sahələrdə dinamik inkişafa nail olunub. Azərbaycan Cənubi Qafqazda lider dövlətə çevrilib. Tədvinin sonunda Yeni Azərbaycan Partiyasının rayon təşkilatına üzv olan bir qrup şəxslə partiya biletləri təqdim olundu. Bayram təddiri rayonun bədii özfəaliyyət kollektivlərinin iştiraki ilə konsert və atəş-foçağanlıqla başa çatdı. Tünzalə Haciyeva, Elviz Nəsirli, Astara